Sentyabrın 7-sində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov Rusiya Federasiyasının Xarici İşlər Nazirinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması üzrə xüsusi nümayəndəsi İqor Xovayevi qəbul edib. Görüşdə Azərbaycan və Ermənistan arasında sülh prosesi, habelə regionda mövcud vəziyyət müzakirə olunub. Nazir Ceyhun Bayramov Ermənistanın regionda gərgin humanitar vəziyyət və blokada olması ilə bağlı əsassız iddialar irəli sürməsi fonunda Ağdam-Xankəndi yolunun açılması ilə paralel olaraq Laçın yolundan istifadənin intensivləşdirilməsi təklifinin rədd olunmasının vəziyyətinin heç də humanitar deyil, əksinə siyasi xarakterli olduğunu göstərdiyini bildirib.